Milli Şuranın bugün keçirəcəyi icazəsiz mitinglə bağlı Bakı Metropoliteninin 28 may Cəfər Cabbarlı və Xətai stansiyaları saat 13:00-da müvəqqəti olaraq bağlanacaq. Bu barədə Bakı Metropoliteni məlumat yayıb. Məlumatda deyilir ki, strateji əhəmiyyətli və kütləvi nəqliyyat infrastrukturunun fəaliyyətinin iflic olmaması eləcə də bu nəqliyyat vasitələrindən istifadə edən vətəndaşların hüquqlarının qorunması məqsədi ilə bu addım atılır. Məlumatda həmçinin qeyd olunub ki, metropolitenin mühafizə zonalarında qanunsuz aksiya keçirilməsinə çağırışlar edən şəxslər yaxud belə qanuna zidd aksiyaların təşkilatçıları haqda qanunvericilikdə nəzərdə tutulmuş sərt tədbirlərin görülməsi barədə aidiyyəti hüquq mühafizə orqanlarına müraciət olunacaq. Thank you.